Salamu aleikum, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. 3 otaqlı mənzil axtaranların nəzərinə çox keyfiyyətli təmir olunmuş, qanuni 3 otaqlı mənzil təqdim eləyəcəm. Mənzilin ümumi sahəsi 157 kvadratdır. Tam, squaznoy bir mənzildir, yelçəkən proyektdir. Bura mənzilimizin koridor hissəsidir. Mənzildə ümummilikdə 2 hamam otağı var. Biri koridorda, biri isə yataq otağında. Səbrləzliyim, mən hər birini sizə göstərəcəm. Koridor isə gördüyünüz kimi çox keyfiyyətli, mərmərlə istifarlandı. Girişdə böyük şkaflar yığdırılıb. Bab yuxarı hissəsinə qədər istifadə edə bilərsiniz. Bu qaydada hər birindən həm asmağa, həm qatlamağa yerləri var. Burda isə ayaqqablarınızı qoymaq üçün yer nazərdə tutulub. Bənzərin təmiri zamanı bütün hər şey nəzərə alındı, təmir olunub. Gəlin mən sizə ümumi hamam otağını göstərim. Qapılar yerə gəlmişkən 20 hündürlüyüdür və içi dolu qapılardır. Hamam otaqlarında da hər iki hamam otağında bütün aksessuarlar quraşdırılıb, yer istifollandı, gördüyünüz kimi tuş qabini yığılıb, keyfiyyətlisindən. Mən bunları bir-bir sizə adlarını demək istəmirəm. Bunların hamısı keyfiyyətli brend materiallardır. Arxa hissədə isə çamaşırxana üçün yer nəzərdə tutulub, bax bu hissədə. Gördüyünüz kimi toqu çəkilib, su xətti çəkilib, burdan da şaftı. Paltaryanızı bu hissədə yerləşdirə bilərsiniz. Gəlin mən sizə qonaq otağını göstərim. Bəzənin geniş, rahat qonaq otağı var. Təxminən 40 kvadratə yaxın sahəsi var. Divarlarda oboylardan istifadə olunub. Bu otağında və yataq otaqlarında bambuk parketdən istifadə olunub. Pərdələr, lüstralar ən yaxşısından asılıb və qiymətə daxildir. Bu hissədə də TV standı üçün yerinəcdə tutulub, aşağı hissələrində də şkaflardır. Hər birindən üstündən də istifadə edə bilərsiniz. Hər iki tərəfə balkonları var, qonaq otağından balkona çıxışı var, qarşı tərəfi isə mətbəxdir. Mətbəxlə qonaq otağı üzbəzü üz düşür, yəni bölgü cəhətdən çox gözəl proyekti var. Şəb indi isə mən sizə mətbəxi göstərim. Buyurun, zəhmət olmasa, mətbəx olan hissədə parketdən istifadə olunub, geniş, rahat bir mətbəxi var. Yaxşı rəng seçimindən istifadə olunub və keyfiyyətli materialda mətbəx mebeli yığılıb. Bu hissədə soyuducunu, yeridir, qaz peçinin bütün hamısından istifadə eləmək olur. Aspiratordur, ən yaxşısından quraşdırıb ev sahibi qaydada qaz peçəsi də qiymətə daxildir. Qaz, su, işıq daimidir. Burada da televizorun yer qoyulub ki, e, xörək bişirərkən burada da televizoru izləyə biləsiniz. Gəlin mən sizə yataq otaqları göstərim. Əsas odur ki, mənzilin kupçası əldədir. İnşallah istəsəz ipoteka ilə də əldə edə bilərsiniz. Mənzilə mən sizə ünvanını deyim. Səməd Hurğun prospektində, Olimpik stanın tam yaxınlığında premium yaşayış kompleksidir. 18 mərtəbəli binanın 14-cü mərtəbəsidir. Gəlin zəhmət olmasa, bura mənzilimizin böyük yataq otağıdır. Hansı ki, valideynlər üçün nəzərdə tutulub. Bu yataq otağında hamam otağı da var. Bütün pəncərələr vitraj pəncərələrdir. Bütün otaqlarda pərdələrlə lüstrlər asılıb. Bura isə yataq otağında olan hamam otağıdır. Bu hamam otağında da bütün aksessuarlar hazır vəziyyətdədir. Yer isə istipollandı. Gəl mən sizə sonuncu yataq otağında göstərim. Əziz izləcilər, bu hissə mənzilimizin sonuncu yataq otağı. Bütün otaqlarda vitraj pəncərələr və bu yataq otağından da balkona çıxışı var. Hansı ki, o balkon mətbəxdən çıxan balkondur. Eyni balkona iki otaqdan çıxa bilərsiniz. Buranı inşallah uşaq otağı kimi də istifadə edə bilərsiniz. Allah bütün balaları saxlasın olmayanlara da nəsib eləsin. Qiymət isə 329.000 manatdır inşallah. Start qiymətidir. Ev sahibi deyir, real müştəri olsa oturub bir çay içib qiymətə razılığa gələrik. İnşallah nə vaxt gəlmək istəyirsiniz, 1 saat qabaq səhmət olmazsa xəbər eləyin. Sağ olun, var olun.